6, 7. futbolcu Taylan Guliyev de həmin mövqeyə doğru istiqamətlənir. Ötürmə gəlir və indi hesab arasındakı fərq azalır. İnter hesab arasındakı fərq azaldı. Son 20 dəqiqə çox maraqlı olacaq. Bax, bu gol belə düşünməyimiz. Bu da biz də bu fasilədən istifadə edək. Golun təkrarını müxtəlif rakuslardan izləyək. Mürüzeyn Seyidovun ötürməsi uzaq şüncə doğru. Pərdis Boyslav Stankovicin başı üzərindən aşan topa elə bir zərbə vurdu ki, yaxın şüncə gedirdi, amma insaf naminə söyləmək lazımdır ki, Bezatos'un əks hərəkətdə